İsrail'in başnaziri Benjamin Netanyahu, Amerikan Devlet Katibi Antony Blinken'le kısa görüşten sonra İsrail ve Amerika İran'ın nüve silahı elde etmesinin karşısına almak için Tehran'a karşı bir cesaretle atılacaklarını dedi. Netanyahu qeyd edib ki, Amerika Devlet Katibinin ölkəsinə səfəri dünya ictimaiyyətində çoxlarının İran'ın əsl üzünü gördüyü vacib məqama təsadüf edib. Bu rejimin öz xalqına karşı vəhşiliyini də gördülər. Öz sərhədlərindən və yaxın şərqdən kənara necə zorakılıq ifraz etdiyini gördülər. Qeyd edək ki, elə bu günlərdə İranın hərbi obyektlərinə zərbələr endirib. Bunun İsrail tərəfindən həyata keçirildiyi bəyan edilsə də, tələbi faktı hələ ki təsdiq etmir. Hatırladıq ki, ilk hücum İran daxilində hədəfə İsfahandakı silah istehsalı müəssisəsinə, ardınca Suriye-İraq sərhədinin Suriye tərəfindən İrandan silah daşıyan karvanlar olub. Ötən şənbə günü axşam İsrail Təhlükəsizlik Kabineti güclə bir gün əvvəl baş vermiş terror aktına cavab tədbirləri ilə bağlı qərar qəbul etmək üçün Təl-Əvivdə toplanarkən İsfahandakı raket zavodu pilotsuz uçuş aparatları ilə bombalanıb. Bazar və bazar ertəsi isə İran sərhədindəki Ukamal sərhəd keçid məntəqəsi yaxınlığında yük maşını karvanlarına zərbələr edildi. Burada diqqət çəkən məqam isə Amerikanın da proseslərdə iştirakıdır. İlk iki zərbə Amerika Birləşmiş Ştatları Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri William Burns İsraildə olarkən həyata keçirildi. Sonraki zərbə isə Amerikanın İsrailin təhlükəsizliyinə sadiqliyini vurğulayan Antony Blinken gəlişindən bir qədər əvvəl baş verdi. Bütün bunlardan narahat olanlardan biri isə İranın müttəfiqi olan Ermənistandır. Ümumiyyətlə, İrana təşkil edilən son hücumların fonunda Ermənistanda bir təşviş başlayıb. Erməni türkoloq Varjan Giganyan İranda həyata keçirilən hücumların Ermənistanın müdafiəsi məsələsində özünü göstərəcəyini bildirir. Bu hücum müharibənin növbəti siqnalıdır. İkinci məsələ isə İranın zəifləməsinin Ermənistan və Qarabağın təhlükəsində birbaşa mənfi təsir edəcəyidir. Başqa sözlə, İran nə qədər zəif olarsa, Ermənistan xüsusilə də Zəngəzur bir o qədər zəif olacaq. Beləliklə, gecə baş verənlər növbəti təşviş edici siqnaldır. Statın sonu. Baş verənləri erməni mediasına şərh edən Şərfşünas Qari Qusakyan deyib ki, hadisələr zəncirini izləməyə və mümkün senariləri proqnozlaşdırmağa imkan verən bir neçə mühüm amil var. O iddia edib ki, zərbənin təşəbbüskarları 28 yanvarda boyda baş verən güclü zəlzələdən məharətlə istifadə ediblər. Erməni politolog Azərbaycan İran səfirliyinə hücum edilməsini də fürsət kimi dəyərləndirdiyini iddia edib. Misakyan hazırda Tehranın ağır vəziyyətdə olduğunu düşünür. Bu İrana qarşı ilk belə hücum deyil. İsraillə qarşı durmanın uzun tarixi var, lakin bu indiyə dək birbaşa və geniş miqyaslı silahlı toqquşmaya çevrilməyib. Düşünürəm ki, hazırki vəziyyət də istisna olmayacaq. Amma göz qabağındadır ki, İran nəhəng beynəlxalq psixoloji və informasiya təsiri ilə üz-üzə qalıb. Obyektlərə hücumla paralel olaraq ölkə daxilində vəziyyəti pozmağa cəhdlər edir. Statın sonu. Bununla yanaşı o qeyd edir ki, Ermənistan üçün İranda baş verənlər növbəti ciddi siqnaldır. Beynəlxalq məsələlər üzrə erməni ekspert Süreyya Sarkisyan isə indi İrəvanın çətin durumda olduğunu bildirir. Stat, Qərb Azərbaycanın yanındadır. Amerika Bakıya qarşı heç vaxt sanksiya tətbiq etməyəcək, çünki Azərbaycan Amerika üçün Ermənistandan heç də az əhəmiyyətli ölkə deyil, bəlkə də daha vacib ölkədir. Amerika Dövlət Katibinin İran və Azərbaycan arasında münaqişə olacağı təqdirdə Amerika başını dəstəkləyəcək sözlərini də unutmaq olmaz. Yəni, Azərbaycan İranı hərbi əməliyyatlara cəlb etməyin ən yaxşı yollarından biri hesab olunur. Bu, sadəcə böyük oyunun tərkib hissələrindən biridir. Yəni, Qərb Azərbaycana sanksiya tətbiq etməyəcək. Amerika Azərbaycana eksklüziv olaraq təhlükəsizlik baxımından yardım edir. Yəni, bu hərbi yardım deyil, təhlükəsizlik yardımıdır. Məqsəd İranla dəniz sərhədlərinin müdafiəsidir. Son 2-3 ildə Azərbaycana 100 milyon dollara yaxın yardım göstərilib ki, bu Ermənistan deyil, İrandan gələn təhdidə qarşı edir.